Bugün danışacağımız mövzu kiçik bir risale barəsindədir. Yəqin ki, bir dərsə bunun hamısını götürə bilmərik. Allah nəsib edərsə, digər dərslərdə də davam edərik. Yəni, mövzu miftahul istiqamə. Yəni, insanın doğru yol üzərində sabit qalmasının, doğru yol üzərində olmasının açarı. Yəni, təməl ən mühüm açardır ki, insan doğru yol üzərində sabit qalması üçün bu açar onda olmalıdır. Və müəllif müasir şeyxlərdəndir və o, Allah subhanahu taalaya həmd sana etdikdən sonra buyurur ki, فَإِنَّ مِنْ أَقْدَارِ اللَّهِ سُبْحَانَهُ عَلَى عِبَادِهِ أَنْ جَعَلَهُمْ عُرْضَةً لِلْخَطَئِ وَالزَّلَلِ Allah subhanahu taalanın qullarına yazdığı bir təqdiridir ki, Allah subhanahu taala onları xətəyə düşən, onları səhv edən yaradıb. وَمَحَلًّا لِلْخَلَطِ وَالْخَلَلِ Yəni, insanda xələl baş verir. Günahlar olur, xətalar olur. Bəyənən linaqsihim və kəməlihi. Yəni, bu nədən ötəridir? Nəyə görə Allah təala qulu günahkar edib, onun xətəyə düşən edib, onun ayağı sürüşən edib, səhvə düşən edib? Ona görə ki, özlərinin naqisliyini bilmələri üçün. Ki, özlərinin, insanlar özlərinin nə qədər naqis olduğunu bilsinlər və həmçinindəki Allahın kamil olduğunu bilsinlər. Allahın kamil olduğunu bilsinlər. Və li həcətihim iləyhi və ğinəhu anhum. Və həmçinin Allaha nə qədər ehtiyaclarının olduğunu bilsinlər və Allahın onlardan ehtiyacsız olduğunu bilsinlər. Bundan ötəridir. Və fətəhə ləhum mə'ə zəlikə bəbər rücu'i iləyhi minəl vuku'i fizzələli və l-məsiyyə. Və həmçinin Allah subhanət Allah qullarına qapı açıb, o qapı ilə onlar düşdükləri xətalardan və etdikləri günahlardan Allaha qayıdırlar. Və huvə bizəlikə yəfraxu li təvbəti ibadihi iləyhi. Və Allah subhanət Allah da bu əməllə, yəni bu qapı ilə, bu qapının açılması ilə qullarının özünə tövbə etməsindən sevinir. Allah təala sevinir. Və huvə arhamun bihim min enfusihim. Və Allah subhanət Allah qullarına onların özlərindən də daha rəhimlidir. Və Allah subhanət Allah Quran-ı Kerimdə buyurur ki, Və tubu iləllahi cəmiyən əyyuhəl müminunə ləalləkum tuflihun. Ey möminlər, nicat tapmağınız üçün hamılıqla Allaha tövbə edin. Nicat tapmağınız üçün hamılıqla Allaha tövbə edin. Və həmçinin Allah təala başqa ayədə buyurur ki, وَمَنْ لَمْ يَتُبْ فَأُولَٰئِكَ هُمُ الظَّالِمُونَ Tövbə etməyən kimsələr, məhz onlar zülm edən kimsələrdir, zalimlardır. Və Peyğəmbər s.ə.v yenə İmam Müslimin rəvayət etdiyi hədisdə buyurur ki, يَا اَيُّهَا النَّاسِ تُوبُوا إِلَى اللَّهِ فَوَاللَّهِ اِنِّي لَأَتُوبُ إِلَيْهِ فِي الْيَوْمِ أَكْثَرَ مِنْ 70 مَرَّةً Ey insanlar, Allaha tövbə eləyin. Və Allaha and olsun ki, mən gün ərzində 70 dəfədən çox Allaha tövbə edirəm. وَكَانَ يَسْتَغْفِرُ رَبَّهُ قَائِلًا فِي مَجْلِسِهِ Və hətta öz məclisində də, öz məclislərində də Peyğəmbər s.ə.v Allaha tövbə eləyərdi və bağışlanma diləyərdi. Və deyərdi ki, رَبِّ اغْفِرْلِ وَتُبْ عَلَيَّ اِنَّكَ أَنْتَ التَّوَّابُ الْغَفُورُ Rəbbim, məni bağışla. Mənim tövbəmi qəbul et, həqiqətən sən tövbələri qəbul edənsən və çoxlu bağışlayansan. Fə idə kənəti təvbətü bi hədihi l-məkənə lədə şəri'u və hiyə müvətəyətun li həlil əbdi dəimi əl-vuqu'i fi zələli vəl-xatiyə kənəl hədithu ənhə hədisən sülukiyyən və əziyyən ləzimən. Yəni, madam ki, tövbə bu qədər Allah subhanət Allahə sevimlidir, Yəni, qulun tövbə eləməsi, günahdan qayıtması, xətasından qayıtması, xətasından, səhvindən tövbə eləməsi, madam ki, Allah subhanət Allahə sevimlidir və ona görə də bizim mövzumuz moizə xarakterli olacaq. İnna əvvəlləl xutuvati hiyə vülucu mənziləti təvvəti alə vəcdin sıhhətin lə fəsədə fiyhə. Yəni, əlbəttə, yəni, tövbənin
olunması üçün və tövbənin qəbul olunması üçün yəni şərtlər var, tələb olunan şeylər var, yəni onun üçün atılan addımlar var. Onları da inşallah yəni qısa-qısa hər birindən faydalanacaq. İlk öncə deməli tövbədən öncə də olunası şeylər var. Yəni insanın günah etdi mi, günahdan tövbə etməsi deməli kifayət deyil. Hətta o tövbədən öncə olunası şeylər var. İnne tövbete hinema ya'zumu al-abdu alayha yakunu qad sabaqaha min al-abdi şey'un yuqawwi wuruda tilka al-azime. Əgər qul tövbə etməyə əzimkarlıq edirsə, deməli artıq onu tövbə etməyə vadar edən hansısa bir əməl olub. Yəni bu boş-boşuna alınmır. İnsanın tövbə eləməsi, günahdan tövbə eləməsi, bağışlanma diləməsi bu hər hansısa bir keçmiş səbəbə görədir. Hər hansısa bir əvvəldə etdiyi əmələ görədir. Yəqulu İbn Ata, Ataullah Əs-Səkəndəri alimlərdən birisi buyurur ki, "Fa in aradta təvbətə fə yənbəği ləkə əllə təxlu minə təfəkkuri tulə umrik." Deyir ki, əgər tövbə etmək istəyirsənsə, sənə gərəkən odur ki, ömrün boyu bu günahı unutmayasan. Daima o günahını düşünəsən. Etdiyin günahı. Bu tövbədən öncədir. Hələm tövbəyə çatmamışıq. Tövbədən öncə insan günahını xatırlamalıdır. Ona görə günahın unudulması özü bir bəladır. İnsanın günahını unutması, günahını xatırlamaması özü bir bəladır. Ona görə insan günahını xatırlaması neynir? İnsanı tövbəyə gətirir. Fətəfəkkər fīmə sənəətə fī nəhərik. Və sən etdiyin günah barəsində düşün. Fəin vəcəttə taətən fəşkurilləhə aleyhə. Əgər görsən ki, sən Allaha itaat edirsən, onda Allaha şükür et. Və in vəcəttə məsiyyətən fəvəbbix nəfsəkə alə dərik. Və əgər görsən ki, sən Allaha asi olmuşsan gün ərzində, onda deyir ki, nəfsini qına. Nəfsini tənbih et. Nəfsini danla. Və istəğfirilləhə və tub aleyhi. Allahdan bağışlanma dilə və tövbə et. فَإِنَّهُ لَا مَجْلِسَ مَعَ اللّٰهِ اَنْ فَعَلَكَ مِنْ مَجْلِسٍ تُوَبِّخُ ف۪يهِ نَفْسَكِ Və sənin oturduğun zaman Allah'a olduğun, yəni Allah'a etdiyin asilikləri xatırlayıb, günahlarını xatırlayıb, nəfsini qınamaqdan Allah'a daha sevimli olan bir məclis yoxdur. Allaha ən sevimli olan məclisin nədir? O vaxt ki, sən oturursan, öz nəfsinlə tək başına və günahlarını xatırlayırsan, xətalarını xatırlayırsan, etdiyin səhvləri düşünürsən və nəfsini qınayırsan. Nəfsini danlayırsan, tənbih edirsən. Fəhədihi hələtun yənbəği lil-əbdi ən yura'iyyəhə mura'atən kəbira. Və mümin kimsə də qul, bu halı daima özündə qorumalıdır. Daima qul bu hal içərisində olmalıdır. Daima özünü bu hal üzərində hiss etməlidir. Yəni, bunun üzərində yaşamalıdır. Günahı xatırlamaq, səhvi, xətanı xatırlamaq, asiliyi xatırlamaq və ardınca da öz nəfsini qınamaq. Öz nəfsini tənbih etmək. Və hiyə əl-mühəsəbətü lin-nəfs. Və bu da ki, insanın nəfsini hesaba çəkməsidir. İz inna təfəkkura fil halil muashi min al-abdi inda ihtiyati tawba hatta al-halu sabiqi wal-lahiqi mimma yaj'alu al-abda muhtisan tawbatan zata waqa'in kabirin ala al-qalb wa zata atharin fi halihi ba'd. Yəni insanın qulun öz halı barəsində düşünməsi, onun xətalarını düşünməsi, istər keçmişdə, istər gələcəkdə olacaq, yəni günahları barəsində düşünməsi, təfəkkür etməsi, günahlarını xatırlaması qulu artıq tövbəsini yeniləməyə gətirir. Artıq qul nəyir? Tövbəsini təzəliyir. Artıq xatırlayır ki, tövbə etmədiyim günahlar var. Artıq xatırlayır ki, tövbə etmədiyim günahlar var, onlara tövbə etməliyəm.
Və yaxud da ki, hətta insan tövbə edən günah olsa belə, hətta tövbə etdiyi günah olsa belə, artıq bu tövbə qulun qəlbində böyük bir iz salır və onun halını dəyişir. Artıq Allah Təalanın bizdən istədiyi tövbə budur. Ki, qulun halının tövbədən əvvəlkindən və tövbədən sonraki halı dəyişməsi. Yəni, daha yaxşıya doğru getməsi. O tövbə etdiyi günahı bir daha qayıtmaması. Tərk etdiyi günaha bir daha qayıtmaması. İn nazara al-abdu ila zamanihi wa halihi allazi awqa'a fihi ta'atan wa qurbatan ila Allah subhanahu yujibu lahu an yakuna shakiran li tilka an-ni'mati al-azima. Əgər qul öz halına baxarsa, görsə ki Allah'a itaati var. Allah'a ibadətləri var, onu Allah'a yaxınlaşdıran əməlləri var, artıq bu ona bu əzəmətli nemətə görə şükür etməsini vacib edir. Və yəkunu zəlikə muhfizən ləhu nəhvəl izdiyədi minhə. Yəni, artıq bu əməl, yəni insanın itaati gördüyü zaman şükür etməsi o əməli artırmasına sövq edir. Və həmçinindəki nədir? Yəkunu lədeyhi sunu'a təvbətən mimmə qad yə'təri ta'atu min əfətin mə'lumətin əv qayrı mə'lumə. Yəni, bəzən elə biz başa düşürük ki, yəni tövbə sadəcə günahlarımıza görə etməliyik. Allahdan bağışlanma sadəcə xətalarımıza, günahlarımıza görə etməliyik. Və hətta o həddə çatır ki, yəni sadəcə böyük günahlara görə Allahdan bağışlanma diləyirik. Yəni bu cür düşüncə yaranır insanda və sələflərdən varid olub ki, hətta itaətdə olan naqisliklərinə görə Allaha tövbə eləyərdilər. İtaətdə olan naqisliklərə görə. Yəni kim deyə bilər ki, mən Allahın istədiyi kimi namazı qılıram? Kim deyə bilər ki, mən Allahın istədiyi kimi orucu tuturam? Allahın istədiyi kimi ibadətləri edirəm? Heç kim deyə bilməz. Əlbəttə ki, hər kəsdə nə var? Naqisliklər var. İbadətlər tam deyil. Allahın bizdən istədiyi kimi deyil. Deməli, bunu ardınca nə gəlir? Deməli, insan hətta ona belə tövbə etməlidir. Hətta ona belə insan tövbə etməlidir. Allahdan bağışlanma diləməlidir. Və sələfilərdən Rabiətul Ədəviyyə olur. Yəni, salih qadınlardan olur. O dua edərdi. Və deyərdi ki, Əstəğfirullahə min qilləti sıdqi fi qavli. Mən sözümdə olan doğruluğun azlığından Allahdan bağışlanma diləyirəm. Demir ki, mən doğru danışmıram. Demir ki, mən sözümdə doğru deyiləm. Sözümdə olan doğruluğun azlığından. Yəni, hətta insan görürsən ki, itaətdə olan naqisliklərinə görə Allahdan bağışlanma diləməlidir. وإن نظر العبد إلى ما أوقعه في زمانه من انقياد لشهوة نحو معصية الله تعالى أو إهمال لطاعة لازمة له فإن هذه مخالفة لله تعالى. Deməli, əgər qul öz halına baxarsa və görərsə ki, öz halında şəhvətlərə tabi olmaq var, şəhvətlərin ardınca getmək var, Allaha asi olmaq var və özünə vacib olan itaətlərdə naqislik var, deməli, artıq bu nədir? Allahın əmrinə müxalif olmaqdır. Bu artıq Allahın əmrinə müxalif olmaqdır. Yucibu ən yuhdisəl əbdu həyələhə əvbətən və rücətən. Artıq qula vacibdir ki, özü barəsində tövbəsini yeniləsin. Təzələsin. Vəlakin la yetahassalu lehu rucu'u və la tetimmu tövbe illa ba'da an yaz'ahu wa'izul qalbi bi annahu ata shay'an min mukhalafatihi li rabbih ta'ala. Lakin qul nə vaxt buna tövbə eləyir? Nə vaxt tövbə onda hasil olur, tamamlanır? O vaxt ki qəlbində olan möizəçi ona xatırlatma eləyir. Ona bildirir ki Allahın əmrinə müxalif oldun sən. وذلك الوازع هو توبيخ النفس وعتابها على ما كان منها. Və bu da nədir? İnsanın
daxilində olan, qəlbində olan, yəni möizəçi nədir burada qəsd olunan? Yəni insanın nəfsini qınaması, nəfsini danlaması, nəfsinin eyblərini bilməsi, öz naqisliklərini bilməsi. Və huva hasilatun lil ilmi bima kana min haythu istaqarra ladayhi min an tawbihahu innama huwa ala ma laysa bihusnin və la mahmudin. Və insan, yəni öz nəfsini qınamasıyla, onu danlamasıyla ona nə hasil olur? Artıq insan hətta Allahın razı qaldığı kimi, ondan tələb olunduğu kimi, tərifləndiyi kimi itaəti yerinə yetirmədiyinə görə Allaha tövbə eləyir. Feykunu bə'də zəlikə imtilə'u qalbi sadiqi binədəmin və həsratin alə məkənə min təfritin fi haqqi rabbihi təbarəkə və təqəddəs. Və bundan sonra artıq qəlbdə peşmançılıq yer tutur. Yəni qəlb peşmançılıqla, üzüntü ilə dolur. Nəyə görə? Artıq bilir ki, Allahın haqqını zay edib. Fəhədihi mərhələtun səbiqatun liiqa'i təvbəti alə vəcihihəl məqbulu ində mən yudriku haqaiqə və məaniyə hətikəl vəzifəti şərifə. Yəni, bu elə bir mərhələdir ki, insan tövbəyə müvəffəq olması üçün və tövbəni Allah subhanahu taalanın istədiyi kimi qəbul olunan tövbə etməsi üçün bu mərhələdən keçməlidir. Tövbədən əvvəl nə var? İnsanın günahlarını xatırlaması. İnsan bundan sonra tövbə eləyir. İnsan desə ki, məsəl üçün, mənim günahım yoxdur, tövbə eləyərmi? Əlbəttə eləməz. Deməli, günahları xatırlamalıdır. Günahları barəsində düşünməlidir. Və bundan sonra nəfsini qınamalıdır. Nəfsini günahkar bilməlidir və ondan sonra artıq tövbəyə müvəffəq olur. Deməli, tövbə lüğət alimlərində mənası odur ki, İbn-i Fəris deyir. İbn-i Fərisin kitabı nədir? Məqayisi lüğə. Yəni, məşhur lüğət alimlərindən olub İbn-i Fəris və onun kitabı Məqayisi lüğə kitabıdır. Və orada tövbənin tərifi barəsində deyir ki, lüğəti mənadan tərifi. Deyir ki, Ət-tə uvəl-vəu vəl-bə kelimətun vahidə tədullu aləl-rucu'u. Yəni, mənası qayıtmaq deməkdir. Tövbə mənası qayıtmaq deməkdir. Və şəri alimlər həmçinin tövbəyə tərif qoyublar. Tövbə nədir? İnsan bunu başa düşsün, bilsin. Bir neçə müxtəlif təriflər var. Belə deyək ki, cəm olunan tərif odur ki, Ən-nədəmu aləl-məsiyyə. Günaha görə peşman olmaq, məl əzmi alə ədəmin rücu'i iləyhə. Həmçinin əzimkar olmaq ki, bir daha o günaha qayıtmamaq. Bir daha o günaha qayıtmamaq. Və hədəl mə'nə huvə həqiqətü təvbə. Və elə bu iki dənə, iki şey, iki əsas elə tövbənin həqiqətidir. İnsanın peşman olması və bir daha qayıtmamağa əzimkar olması. Ən nədəmu alə mə sələfə minhu fil madi vəl iqlə'u anhu fil həli vəl əzmu alə əllə yu'avidəhu fil müstəqbəl. Yəni, insan keçmişdə etdiyi günahlara görə peşman olur, kədərlənir, o günahları tərk eləyir, hal-hazırda o günahları işləmir. Tövbə budur, baxın. Keçmişdə etdiyi günahlardan tövbə eləyir və tövbə etdiyi vaxt hal-hazırda həmin günahları işləmir. Və həmçinindəki əzimkar olur ki, bir daha gələcəkdə o günahları etməyəcəm. Bir daha o günahlara qayıtmayacağım. Fəhədə tərifül vəcizü littəvbə həvə rükneyni azimeyni fiyhə. Yəni bu tərif özündə əzəmətli iki dənə rükunu cəm edib. Onlar nədir? Birincisi, ənnədəmü aləl-məsiyyə. Günaha peşman olmaq. İnsanın asiliyə, Allaha asi olmasına peşman olması. Və Peyğəmbər sallallahu aleyhi və səlləm İbn-i Məcədə və İmam Həkimin Müstədrakində keçən səhih hədisdə buyurur ki, Ən-nədəmu tövbə. Peşmançılıq özü tövbədir. Peşmançılıq özü tövbədir.
Əl-Münəvvi Rahimullah Feydul Qadir kitabında deyir, Əl-Münəvvi Rahimullah deyir ki, ey huwa mu'azzamu erkaniha. Yəni tövbənin ən böyük rukunu budur. Ki insanın peşman olması. Etdiyi günaha görə peşmançılıq çəkməsi. Li'annan nadama wahdahu kafin fiha min qabilil cem'i urfa. Çünki peşmançılıq özü yəni insanın tövbəyə müvəffəq olması üçün özü kifayətdir. Ve innema kana mu'azzamu erkaniha li'anna an-nadama şey'un muta'alliqun bil qalbi vel cevarih tab'un lehu. Neye göre peşmançılık tövbenin en büyük rukunudur? En büyük rukunlarındandır. Çünkü insanın bir şeye peşman olması kalple bağlıdır. Yani kalp əməllərindəndir. Peşmançılık İnsanın günaha, asiliyə peşman olması qəlb əməllərindəndir və əzalar da buna tabedir. Yəni, əgər qəlb peşman olarsa, qəlb peşmançılıq keçirərsə, asiliyə görə, günaha görə peşman olarsa, artıq əzalar da ona tabi olacaq. İnsanın əzaları da buna tabi olacaq. فإذا ندم القلب انقطع عن المعاصي فراجعت برجوعه الجوارح. Bəli. Əgər qəlb peşman olarsa, peşmançılıq hissi keçirərsə, artıq günahdan kəsilər. Qul günahdan uzaq durar. Və əzalar da onun qayıtması ilə əzalar da qayıdır. Onun qayıtması ilə, yəni qəlbin peşmançılığı, qəlbin qayıtması ilə artıq əzalar da qayıdır. Yəni, mümkün deyil ki, qəlbdə sadiqlik olsun, insan əzimkar olsun, peşman olsun, əzalar yenə ona qayıtsın. Xeyr, əgər insan qəlbində peşmançılığı hiss edərsə və əzimkar olarsa və sadiq olarsa, artıq əzalar da ona tabi olar. Yəni, onlar da günaha qayıtmaz. Onlar da günaha qayıtmaz. Fennedemu ala zənbi və irtikabuhu və vuku'ul abdu fihi rukunun azimun fit təvbə. Və deyir ki, qulun günaha görə peşman olması, peşmançılıq hissi keçirməsi, günah etdiyinə görə özünü qınaması, peşman olması tövbənin ən böyük rukunudur. La tətəhaqqaqı təvbətu illə bihi. Tövbə yalnız bununla həyata keçir. Tövbə yalnız bununla həyata keçir. İz mən ləm yəndəm ələl qabihi fəzəlikə dəlilun ələ rıdahu bihi və israruhu əleyhi. Deməli, əksi nədir? Əgər bir kimsə etdiyi pis əmələ görə peşman olmursa, deməli nədir? Bundan razıdır. Bundan razıdır və bu dəlildir ki, o günaha yenə qayıdacaq. Və bu dəlildir ki, o günaha yenə qayıdacaq. Və onun üzərində israrlı olmasına dəlildir. Və ona görə peşmançılıq tövbənin ən böyük rukunudur. Və keyfə lə yəkunu rukunə təvbətil əkbar və fihi işarun linnəfsi bi azamətil cürmil murtəkəb. وَالْإِصْرَافُ فِي حَقِّ الرَّبِّ تَعَالَ وَتَقَدَّسِ Yəni, necə də o tövbənin böyük bir rukunu olmasın, peşmançılıq. Çünki artıq günah edən kimsə, peşman olan kimsə öz nəfsində o asi olunan kimsəyə əzəmətlilik yaranır. Kimə asi olub? Allaha. Və Allahın haqqını, Allahın hüdudlarını pozub. İnne sududel qalbi anillahi ta'ala mautun lehu. Qalbin Allah'tan uzaq düşməsi qalbin ölməsidir. Və mulazamatul ittisal bihi haqiqatu hayatihi. Və nə qədər ki qalb Rəbbi ilə bağlantıdadır, Rəbbi ilə ünsiyyətdədir, bir o qədər də həyat yaşayır. Yəni qalb həyat sürür, yəni yaşayır. وَالذَّنْبُ أَعَظَّمُ قَاطِعٍ لِلْقَلْبِ عَنِ الْاِتِّصَالِ بِرَبِّهِ تَعَالَى Və günah, asiliklər bu qəlbin Allahla olan bağlantısını kəsən ən böyük şeydir. Ən əzəmətli şey
nədir? Günahdır. Səninlə Rəbbin arasında olan bağlantını, ünsiyyəti, ibadəti, yaxınlığı kəsir. Günah. فإذا ما صرف العبد ذلك القاطع بندم في القلب على مصيب على مصيبة القطع عن الله وبندم على الإساءة في حق الله كان ذلك كان له ذلك توبة تحيي فؤاده. Ve kul, eğer Allah'tan uzak düştüğüne göre, Allah'la arasında olan ünsiyetin kesilme müsibetine göre, bu artık beladır. Kul Rəbbi ilə arasında olan ünsiyyət, yəni o itaət, əlaqə günah səbəbiylə kəsilib. Düzdürmü? Və qul qəlbində olan peşmançılıqla, bu müsibətə, bu bəlaya olan peşmançılıqla artıq nə edir? Peşman olur, Allahın haqqını pozduğuna görə peşman olur və tövbə eləyir və bu tövbə onun qəlbini həyata qaytarır. وَتَأْخُذُ بِرُوحِهِ بِعَزِيمَةٍ قَوِيَّةٍ نَحْوَ تَجْدِيدِ الْعَهْدِ مَعَ اللّٰهِ فِي عَدَمِ مُعَوَدَةٍ مُلَابَسَةِ الْقَاطِعِ. Yani artık kul öyle bir tövbe edir ki, öyle bir azimkarlığı olur ki, onun ruhunu, Allah'la olan ünsiyetini yeniden tezeliyir. Ve azimkarlık olur ki, bir daha o Rabbiyle arasında olan ünsiyyəti kəsən, o əlaqəni kəsən günah bir daha ona qayıtmasın. وَكَمْ لَنَا مِنْ ذُنُوبٍ نَتَلَبَّسُهَا لَيْلًا وَنَهَارًا. Və müəllifdir ki, bizim gecə və gündüz nə qədər düçar olduğumuz günahlar var. وَنَأْتِيهَا سِرًّا وَجَهَارًا. Biz o günahları deyir ki, gizlində də aşkarda da eləyirik. Əqsatna anillah. Və bu günahlardır ki, bizi Allahdan uzaqlaşdırır. Və əbədətna an qurbihi. Və Allaha yaxın olmaqdan, Allahla olan ünsiyyətimizi kəsir, uzaqlaşdırır. Və la testəşiru qulubuna zəlik. Lakindir ki, bizim qəlblərimiz bunu hiss etmir. Bunu hiss etmir. Və la əcəbun fi hədə. Və bu da ki, yəni bunda da heç bir təəccüblənəsi bir şey yoxdur. فَإِنَّ رَيْنَ الْقَلْبِ اَعْمَى بَصِيرَةَ الْقَلْبِ عَنْ اِسْتِبْصَارِ حَقِيقَةِ الذَّنْبِ. Çünki artıq qəlbi günahlar örtür. Günahlar örtür və qəlbin bəsirəti kör olur. Nədən kör olur? Günahın həqiqətini görməkdən kör olur. Günahı bilmir. Və yaxud da ki, günahı xatırlamır. Və yaxud da ki, günahın günah olduğunu bilmək istəmir. Yəni bunlar hamısı insanın, yəni Allahla olan ünsiyyətini pozur. Və an ma'rifəti azamətillahi fəhumə şeyən. Və həmçinin günahlar insanın qəlbində olan bəsirəti kör etdiyi kimi onun Allah barəsində, Allahın əzəmətliyi barəsində olan elmini də nəyir? Azaltır. Günahlar. Və burada da ki, iki dənə şey var. Deməli, bu məsələdə bilməsi gərəkən iki şey var. Birincisi, həqiqatü zənb. Yəni, günahın mahiyyəti. Günahın mahiyyəti. Və la yuradu bihə tərifən vahidən. Və innəmə yuradu bihə əl-həqiqatü ləti tübeyyinu minhə xuturatu həzə zənb ələl qalb. Yəni, biz günahın, günah dedikdə nə qəst olunur? Bunu danışmaq istəmirik. Biz bildirmək istəyirik ki, qul günahın nə qədər qəlbə təhlükəli olduğunu bilsin. Əsas bunu bilsin. Biz demirik ki, böyük, kiçik, bundan danışmırıq. İslamdan çıxaran, çıxarmayan, bunlardan danışmırıq. Biz nədən danışırıq? Biz danışırıq ki, günahın özü və bil ki, bu günah sənin qəlbinə nə qədər təsirlidir. Və nə qədər sənin qəlbinə təhlükəlidir. وَآفَتُهُ الْآتِيَةَ عَلَى النَّفْسِ بِالْهَلَكَ. Və biz ondan danışmaq istəyirik ki, günah səbəbiylə insanın nəfsi nə qədər həlak edici əməllərə düşür. فَإِنَّ الذُّنُوبَ إِذَا وَقَعَتْ مِنَ الْعَبْدِ نَكَتَتْ فِي قَلْبِهِ نُكْتَةً سَوْدَى. Və günah quldan baş verdisə,
artıq qulun qəlbində qara bir nöqtə yaranır. فَإِذَا كَثُرَتْ أَصْبَحَتْ رَيْنًا عَلَى الْقَلْبِ Və əgər günahlar artdısa, tövbə yoxdur, o qəlbdə olan qaraltını təmizləyəcək bir şey yoxdur, artıq nə olur? Qəlbdə bir örtük yaranır. Qəlbi pas bağlayır. وَالرَّيْنُ حِجَابٌ كَف۪يفٌ عَنِ الْوُسُولِ اِلَى رَبِّ الْعِزَّةِ وَالْجَلَالِ Artıq bu örtük, bu qəlbi örtən pas, qulla Rəbbin arasında olan əlaqəni kəsir. Fəhunə tukminu xuturatu zəm. Və artıq bu zaman, bu halda, yəni qul günahın təhlükəsini unudur, dərk etmir. Günahın təhlükəsi gizlənir. Artıq insan başa düşmür ki, günahın nə qədər təhlükəsi var. Yəni, baxın, yəni, bunları belə başa düşə-düşə geçsək daha yaxşıdır. Deməli, qulun Rəbbi ilə olan ünsiyyəti var, əlaqəsi var. Və nə qədər qul itaətdə olur, ibadətdə olur, bir o qədər də onun Rəbbi ilə olan ünsiyyəti güclənir. Və dedik ki, bu ünsiyyəti, Rəbbi ilə olan əlaqəni kəsən ən böyük şey nədir? Günah. Günahın olmasıdır. Və günah varsa, qəlbə qara nöqtə düşür. Günah baş verdisə, əgər o günahdan tövbə yoxdursa, bağışlanma yoxdursa, ardınca salih əməl gəlmirsə, nədir? Qara nöqtə orada qalır. O qara nöqtə orada qalır. Və qara nöqtə oradan götürülmədisə, artıq növbəti qara nöqtə gəlir. Çünki Şeyx Hüsam Teymi Rahimullah buyurur ki, günah günah gətirir. Yəni, günahın ardınca günah gəlir. Və növbəti gələn günah əvvəlki günahdan daha böyük olur. Növbəti gələn günah əvvəlki günahdan daha böyük olur. Və insan o nöqtələri, o qara nöqtələri təmizləmir, təmizləmir, artıq nə olur? Qəlbi bütövlüklə pas bağlayır. O günahlar, o qara örtük bağlayır. Və beləcə nədir? Artıq onun Rəbbi ilə olan əlaqəsi, ünsiyyəti artıq tamamilə kəsilir. Və bu zaman həmin vaxtı qul qəlbə günahın nə qədər təhlükəli olduğunu başa düşmür, bilmir. Amma baxın, yəni buna misal olaraq deyim ki, insan hər hansısa bir günahı eləyəndə, birinci dəfə eləyəndə əgər onu insanlar görsə, utanır. Düzdür? Əgər insanlar onu görsə, utanır. Ola bilər insanlardan utansın, müsəlmanlardan utansın, problem deyil, yəni utanır insan, çəkinir. Amma bunu daimi edəndə nə olur? Artıq o həya aradan qalxır. Artıq o utanmaq yoxdur. Nəyə görə? Çünki artıq günahın qəlbə nə qədər təhlükəli olduğunu bilmir. Və bunu dərk etmir. Və yaxud da ki, Allah Tala onu dərk etməyə müvəffəq etmir. Allah Tala müvəffəq eləmir ki, qul, yəni günahın nə qədər təhlükəli olduğunu dərk etsin. Və bu da ki, əlbəttə ki, yəni bəladır. وَتَظْهَرُ حَقِيقَتُهُ الْقَبِيحَ عَلَى الْعَبْدِ Və bu zaman əgər qul günahın nə qədər təhlükəli olduğunu bilmədisə, bunu dərk etmədisə, bunu başa düşməyə müvəffəq olmadısa, bu zaman nə ortaya çıxır? Bu zaman günahın həqiqəti, yəni qula olan fəsadı və onun qəlbinə olan fəsadı, qəlbini pozması ortaya çıxır. Və bunun təhlükəsindən idi ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ümmətinə öyrədərək gün ərzində 70-dən çox Allaha tövbə eləyirdi, bağışlanma diləyirdi. وعلى هذا كان سير الصالحين من أمته فكانت لهم مع الذنب أحوال ووقائع أبان فيها عن غائب من حقيقته. وبuna göre de yani bu ümmetin salih kimseleri, bu ümmetin imamları
Yəni onlar öz hallarında bu günahı dərk etmişdilər. Və o günaha düşdükləri zaman insanın halının dəyişməsini və qəlbi olan təsirini və nə qədər təhlükəli olduğunu bilmişdilər ki, onlar bizə onun həqiqətini bizə bəyan ediblər. Amma ikinci şey nədir? Dedik ki, birinci nədir? Birinci günahı, günahın mahiyyətini bilmək. Günahın həqiqətini bilmək. İkincisi nədir? Allahın əzəmətini bilmək. Allahın əzəmətini dərk etmək. Fə innəz zənbə leysə vuku'an fi müxaləfətin fəhəsəb. Yəni, günah, yəni sadəcə sən əmrə müxalif oldun, bundan kifayətlənmir. Yəni, sən günah elədin, Allahın əmrinə asi oldun, müxalif oldun, bundan iş bitmir. Bəl huvə qaflətun ən mə'rifəti ədəmətir Rab. Yəni, bundan da böyüyü var nədir? İnsan günaha düşməklə Allah subhanət alanın əzəmətini dərk etməkdən qafil olur. Allah subhanət alanın əzəmətini dərk etməkdən qafil olur. Və mən qafələ qalbuhu ən zəlikə fəl-yu'əzzə vəl-yubkə əleyhi. Deyir ki, kim əgər bu hala düşərsə, Allah subhanət alanın əzəmətindən, Allah talanın əzəmətini günah anında dərk etməzsə, düşünməzsə, artıq deyir ki, ona başsağlığı verin və onun üçün ağlamağın vaxtıdır. Fəru'iyyətul əbdu Fəru'iyyətul əbdi li azaməti mən asahu və xaləfəhu dəlilun alə yəqzatil qalibi və intihəbətihi. Və qulun Allah subhanət alanın asi olduğunun, əmrinə müxalif olduğunun əzəmətini düşünməsi, bunu dərk etməsi, bunu qəlbi ilə bilməsi artıq qəlbin diri olmasına dəlildir. Qəlbin yaşamasına və qəlbin həyatına dəlildir. Və fi hədə yəqulu Ənəs ibn Məlik radiyallahu anhu və baxın bu məqamda Ənəs ibn Məlik radiyallahu anhudan gözəl bir söz var. Deyir ki, innəkum lətəəmməlunə əmələn hiyə ədəqqə fi əyunikum minəşşəri. Künnə nəudduhə alə əhdi Rasulilləhi sallallahu aleyhi və səlləm minəlmubiqat. Deyir ki, günahlar var, sizin etdiyiniz əməllər var. Bu əməllər sizin gözünüzdə tükdən də daha yüngüldü, tükdən də daha incədi, sizin gözünüzdə deyir. Ənəs ibn Məlik deyir. Sahabə. Lakin deyir ki, biz bu günahları Peyğəmbər sallallahu aleyhi və səlləmin vaxtında həlak edici günahlardan görürdük. Yəni, baxın, yəni, hələn bu sahabələrin vaxtıdır. Bəs indi necə? Yəni, sahabə radiyallahu anhu özlərindən sonra gələn kimsələrə deyirlər ki, siz elə günahlar edirsiniz, elə əməllər edirsiniz. Sizin gözünüzdə bu əməllər tükdən də daha incədir, daha yüngüldür. Lakin deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin vaxtında biz bu günahları, bu əməlləri həlak edici günahlardan görərdik. Fəsahabətü Rasulilləhi sallallahu aleyhi və səlləm ləhidhu ənnəl müznibə yənzuru ilə mən asahu və xaləfəhu və huvə Allahu subhanahu və teala. Baxın, Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələri onların vaxtında günaha düşən kimsə kimin üçün, kimin əmrinə asi olub ona baxardı? Kimi asi olub, kime günah edib ona baxardı? Günaha baxmazdılar. Və lə yənzuru ilə zənb. Onlar günaha baxmazdılar. Bu böyükdür, bu kiçikdir. Buna tövbə eləməliyəm, buna eləməməliyəm. Yəni, bu cür hal yaranıb. Yəni, insan düşünür ki, hə, bir dənə böyük günah eləyəndə tövbə eləyəcəm. Yox, insan düşünməlidir ki, mən kimi asi oldum? Kimin əmrinə müxalif oldum? İzin nazaru ilə zənbi qad lə yuş'irul mar'a bi xatari cərimətihi. Əgər qul günaha baxarsa, asi olduğu Allaha yox, kimin əmrinə asi olub, kimin əmrinə müxalif olduğuna yox, günahın özünə baxarsa, o günahın təhlükəsini dərk etməz. Və lə fərqə beynə kəbiri zunubi və sağirihə. Yəni,
Günahın heç bir fərqi yoxdur. Böyüyü kişi arasında heç bir fərqi yoxdur. Və əmmən nazaru ilə azaməti mən usiyə fə inna azamətuhu vəl xavfu min niqmətihi turisu isti'zamən lizzəmbi əyyənkən. Yox, əgər qul asi olduğu kimsənin əzəmətinə baxarsa, kimin əmrinə asi olub ona baxarsa, onu olan əzəməti, qəlbində Allaha olan təzimi və Allahın əzabından qorxması qulun qəlbində günahı böyüdəcək. Hansı günah olursa olsun, qulun qəlbində günahı böyüdəcək. Fəzzənbu yuləhizuhul muznib min hətəynil cihətəyin. Və ona görə günaha bu cür baxmaq lazım. İlk öncə günahın mahiyyətini bilmək, günahın nə qədər təhlükəli olduğunu bunu bilmək, ikincisi də ki, Allah subhanahu taalanın əzəmətini düşünmək. Allah subhanahu taalanın əzəmətini bilmək. İnsan asi olduğu Allahı yəni düşünməlidir və kimin əmrinə müxalif olur onu düşünməlidir. Günahı yox. Fətəhu minəl qurbi iləllahi tealə, yəni düşünməlidir ki, nə qədər qul günah edərsə, bir o qədər də Allaha olan yaxınlığı uzaqlaşır. Və min müvasaləti seyri iləyhi və onu Allaha aparan yol bir o qədər də nədir? Uzaqlaşır, zəifləyir. Onun Allaha olan seyri artıq zəifləyir. Və hədihi l-mə'rifətü tucibu nədəmən ələt-təfridi fizzəm. Artıq insanın bu halda olması, bunu dərk etməsi nəyi? Günahın mahiyyəti və Allahın əzəməti. İki dənə şey. Bunları insanın dərk etməsi nəyə gətirir? İnsanın günaha peşman olmasına. Günaha peşman olmasına. Deməli, tövbənin ən böyük rükunu peşman olmaqdır. İnsanın etdiyi günaha peşman olmasıdır, peşmançılıq hissi keçirməsidir, ən böyük rükunudur, ərkanıdır. Və bu rükun üçün, yəni tövbənin, belə deyək ki, günaha qulun peşman olması və peşmançılıq hissi keçirməsi, bunun üçün iki dənə şey var. Birincisi, günahın mahiyyətini bilmək, günahın nə qədər qəlbə təhlükəli olduğunu bilmək və ikincisi də ki, Allah subhanahu taalanın əzəmətini bilmək. Yəni, günaha yox, Allah subhanahu taalanın əzəmətinə. Və necə ki, həmçinin sələflərdən varid olub ki, deyərdilər ki, yəni sən günahın kiçikliyinə baxma, sən kimə asi olduğuna bax. Sən kimə asi olduğuna bax. Və tövbənin ikinci rükunu فَهُوَ الْاِقْلَعُ عَنِ الذَّنْبِ. İkinci rükun nədir? Günahı tərk etmək. Deməli, əgər günah tərk olunmursa, tövbə nədir? Tövbə pozulur. Rükun tərk olunur. Rükun yoxdursa, artıq əməl batil olur. Aydındır. Rükun yoxdursa, əməl batil olur. Əgər insan günahı tərk etmirsə, tövbəni pozmuş sayılır. Və həzər rükunu səmaratur rükunul əvvəl. Yəni, bu rükun, yəni günahı tərk etmək nəyə bağlıdır? Birinci rükuna bağlıdır. Birinci rükuna bağlıdır. Onun nə idi? Faydasıdır. Səmərəsidir. Artıq peşmançılıqdan sonra nə olur? İnsan bir daha o günaha qayıtmaq istəmir. Əgər peşman olmasa, yenə qayıdacaq. Əgər peşman olmasa, artıq onu tərk eləmək niyyəti də yoxdur. Aydındır? İzin nədəmu alə mə kənə min təfridin fi cəmbilləhi yusmiru azimətən aləl iqlai və tərkiliz zəmb. Qulun etdiyi günaha görə, Allah talanın haqqını pozduğuna görə peşman olması qula günahı tərk etməsinə, günahdan uzaq durmasına yəni faydalandırır. Və lizə qalə Səhl ibn Əbdilləh ət-Tustəri, yəni sələflərdən birisi deyərdi ki, Səhl ibn Əbdilləh rahiməhullah, ət-təvbətü təbdilul xərakətil məzmumə bil xərakətil məhmudə. Deyərdi ki, tövbə
Qulun o məzəmmət olunan əməllərini təriflənən əməllərlə dəyişməsidir. Məzəmmət olunan, qınaq olan əməlləri, yəni günahları salih əməllərlə dəyişməsidir. Deməli, nə başa düşülür? İnsan artıq o günahlara, o əməllərə qayıtmalı deyil. Və hədə təbdilu tariquhu əl-iqlə'u ən müləzəmətül məzmum. Yəni, bu dəyişiklik nə ilə baş verir? Bunun yolu nədir? İnsanın o məzəmmət olunan günahları, əməlləri tərk eləməsi ilə. Mə dəfi'il əzmi ələ dəlik. Və həmçinin buna əzimkar olmalıdır. Əzimkar olmalıdır ki, yəni, bir daha o günahlara qayıtmayacam. Əzimkarlıq olmalıdır. Yəni, qətiyyət olmalıdır ki, bir daha o günahlara qayıtmayacam. Və bunun özündə də iki dənə şey var. İki dənə şey var. Birincisi, əzimətun və qassun ələttərk. İnsanın günahı tərk etməsinə niyyət etməsi, əzimkar olması. Və həzə yurisuhu təəllüm əl-varidə ələl-qalbi bifəvətil qurbi minəllahi tə'alə. Yəni, artıq bunun ardınca nə ortaya çıxır? İnsan, yəni əzimkarlıq edir ki, bir daha günaha qayıtmayacağım, əzimkar olur, qətiyyətli olur. Artıq qəlbdə nə yaranır? Yəni, insan düşünür ki, Allahla olan yaxınlığından, Allahla olan ünsiyyətindən nələri itirdiyini başa düşür. Fə innə hədə təəllümə yəcəlu l-qalbə amilən fi sulukin mə yusahhihu mə fətəhum fi madihi. Artıq bu düşüncə qulu nəyə gətirir? Gətirir ki, əvvəldə tərk etdiyi salih əməlləri qəlbin dərk etməsinə. Əvvəldə tərk etdiyi salih əməlləri dərk etməsinə. Və mə yuhəssinu hələhu. Həmçinin qul artıq öz halının yaxşılaşması barəsində düşünür. Və mə yulzimuhu islahə müstəqbəlihi. Və həmçinin bu onu nəyə gətirir? Qul gələcəyinin islah olması barəsində düşünür. Gələcəyinin, yəni gələcəkdə salih əməlləri etməsi barəsində düşünür. Gələcəkdə dedikdə, yəni artıq sabahdan yəni tövbə eləyir və tövbənin ardınca tövbədə nədir? Peşmançılıq var, əzimkarlıq var, bir daha günaha qayıtmayacaq və bu əzimkarlıq qula nəyi gətirir? Düşünməyi. Qəlbi artıq dərk edir ki, mən nələri itirmişəm və gələcək üçün islaha əməl edir. Və zəlikə kulluhu daxilun fil qasdi vəl əzimiyyəti alə təğyiril həli ilə əhsəni minhə. Və bu da ki, hamısı nəyin içərisindədir? Qulun niyyət etməsi və əzimkar olması ki, onun halının dəyişməsi üçün. Əzimkarlıq qətiyyət olmalıdır ki, mən daha yaxşı olmalıyam. Onun halının daha da yaxşılaşması üçün əzimkarlıq olmasına görədir. Və qulun günahı tərk etməsi, günahdan uzaq durması tövbənin ikinci rukunudur. Və bunun da içərisində iki dənə, belə deyək ki, rukun var. Birincisi, əzimkar olması, qətiyyətli olması. İkincisi də ki, əl-iqlə'u əniz-zəmb. Günahı tərk etmək, bundan uzaq durmaq. Və hədə huvə səmaratul mütəhəqqiqatu minənnədəmi vəl-əzimə. Yəni, qulun günahı tərk etməsi, günahdan uzaq durması elə peşmançılığın və günaha bir daha qayıtmayacağına qətiyyətli olmasının səmərəsidir. Və hiyyə əxiru tövbə və qulun günahı tərk etməsi artıq tövbənin axırıdır demək olar. Yəni, tövbə həyata keçmiş sayılır. Əy, əlləti bihə yəkunul intihəu minəl ityəni bi haqiqəti tövbəti şərəən. Yəni, şəriyyətin səndən tələb etdiyi tövbəni həyata keçirmiş sayılırsan. Ki, sən bir daha o günaha qayıtmırsan. İzə əlimə hədə fə innə tövbətə qad ələ əmrəhə ilə sələtəti əşyən hiyyə şurutuhə. Əgər qul, yəni, bunu bilərsə, bunu dərk edərsə, həqiqətən onun etdiyi tövbə onu elə bir əmələ gətirəcək ki, və bunun da ki
əsas 3 dənə şərtidir. Yəni zikr etdiyimiz el-əvvəl, yəni birincisi peşmançılıqdır. İkincisi əzmkarlıqdır, qətiyyətdir bir daha günaha qayıtmamaq. Üçüncüsü günahdan uzaq durmaq. Günahdan uzaq durmaq. Fəbitəhəqqü hədihil əşyai sələfə fi əyyi təvbətin yəkunu təhəqqü təvbəti bimə'nəhə şər'i. Və bu üç dənə şey, əgər hər hansısa bir tövbədə olarsa, artıq şəriyyətin tələb etdiyi tövbə həyata keçmiş sayılır. Şəriyyətin bizdən tələb etdiyi tövbə həyata keçmiş sayılır. Və li yu'ləm bi ənnə hədihi şurutu sələfə mütərabitatun fīmə beynəhə. Və bilmək lazım ki, bu üç dənə şərt, dedik ki, peşmançılıq, əzimkar olmaq və günahı tərk etmək. Və peşmançılığın içərisində də nə var? Günahın mahiyyətini bilmək və Allahın əzəmətini düşünmək, bunu bilmək. Və bunların hamısı bir-biri ilə bağlıdır. Əgər əzimkarlıq yoxdursa, insan günahı tərk edə bilməz. Əgər peşmançılıq yoxdursa, əzimkarlıq da olmayacaq. Əgər günahı tərk etmirsə, peşmançılıq da yoxdur, əzimkarlıq da yoxdur. Yəni, hamısı bir-biri ilə bağlıdır. Yəni, mümkün deyil ki, birisi olmasın, o birisilər olsun. Yox, baxın, şəriət, yəni bu, belə deyək ki, bu qaydaları, bu yolları alimlər necə gözəl açıqlayırlar ki, hətta biz bunları dərk eləyək. Peşmançılıq, günaha peşman olmaq, peşmançılığı hissi keçirmək, ardınca əzimkarlıq, peşmançılıq varsa insanda artıq əzimkarlıq olacaq. Yəni qətiyyət olacaq ki, bir daha qayıtmıram, istəmirəm, qayıtmağı istəmirəm. Və üçüncüsü də ki, günahı tərk etmək. Və bunlar bir-birinə bağlıdır. Fələ yənfəqqü əhəduhə ənil əxər. Bunların birisi digərindən ayrılmaz. Səvəun kənə tərabuduhə mutabəqətən, əm tədammunən, əm tələzumən. Yəni, bunların hamısı bir-birinə hər bir halda bağlı olan şeylərdir. Üç dənə şey. Və mən təfəqqədə nəfsəhu vəcədəhə məşhunətən bihədə səmmi əyizzəm. Fəizə vuffiqə inbəəsə min xovfin hücumil hələki aleyhi fəyubədir bi tələbi mə yedfəu bihi ən nəfsihi darara zəlik. Və deyir ki, kim öz nəfsini araşdırarsa, öz nəfsinə baxarsa, nəfsini hesaba çəkərsə və görsə ki, nəfsində bu zəhər var, yəni günah var, asiliklər var, əgər deyir ki, o buna müvəffəq olsa, onda deyir ki, onu həlakə aparan, onun həlakə düşməsi üçün ona hücum edən günahlardan çəkinməlidir və qorxmalıdır və onu nəfsini zərərə aparan, özünü həlakə aparan bu günahdan tövbə etməlidir. Fəhinə idin yənbəisu minən nədəm. Və artıq insanda peşmançılıq olur etdiyi, yəni əvvəldə etdiyi günahlara görə və həmçinin əzimkarlıq olur ki, bir daha günaha qayıtmasın. Yəni bu sözlər İbn Həcər Rahimullahın Fəthül Bəridə keçən sözləri idi. Və sonra digər mövzu, yəni tövbənin fəziləti barəsində danışılır və tövbənin hökmü barəsində və inşallah Allah nəsib edərsə gələn dərslərimizdə də onları götürərik. Allah Subhanahu taala bizləri sadiq, nasuh tövbəsinə müvəffəq eləsin. Allah Subhanahu taala bizləri günahımıza görə peşman olmağa, əzimkar olmağa, bir daha günaha qayıtmamağa və günahları tərk etməyə müvəffəq eləsin. Allah Subhanahu taala bizlərin, valideynlərimizin, zövcələrimizin, övladlarımızın günahlarını bağışlasın. Subhanakallahumma və bihamdik, əşhədu an la ilaha illa ənt, əstəğfiruka və ətubu